Salam, hörmətli tamaşaçılar. Xoş gördük sizləri Lider Televiziyasının canlı efirində, konsilium verilişində. Bizim efirimiz xatırladım ki, canlıdır və siz 510-3806 telefonu vasitəsilə bizim efirimizə qoşula bilərsiniz. Sizi maraqlandıran sualları ünvanlaya bilərsiniz. Hörmətli tamaşaçılar, xatırlatdığım kimi, əvvəlki verilişdən də bildiyiniz kimi, biz bu həftəni stomatologiyaya həsr eləmişik. Stomatologiyanın müasir problemləri, stomatologiya sahəsində baş vermiş, qazanılmış uğurlar, nəaliyyətlər haqqında danışacağıq və bu münasibətlə də biz implant dent klinikasını yenidən bugün efirimizdə qonaq etmişik və buna görə də biz implant dent klinikasına və onun rəhbərliyinə, bizimlə əməkdaşlıq etdiklərinə görə təşəkkürümüzü bildiririk və bizim bugünkü qonağımız Hacettepə Diş Həkimliyi Fakültəsindən məzun olmuş doktor Xəyyam Qəhrəmanovdur. Doktor, xoş gəlmişsiniz siz bizim verilişimizə. Biz istəyərdik bugün sizlərlə dişdə baş vermiş olacaq estetik problemləri, dişlərin estetikasından, ağardılma üsullarından danışaq. Ümumiyyətlə, diş ağardılması nədir? Bu necə baş verən bir şeydir? Diş ağardılması bir çox səbəbdən, illər ərzində yaş buna ən böyük faktorlardan biridir. Təbii ki, zərərli alışqanlıqlar, siqaret çəkmək kimi və bəzi qidaların tüketilməsi nəticəsində dişlərdə müəyyən pigmentasiyonlar meydana gəlir və bunların təbii ki, estetik bərpasını pasiyentlərin tələbi olanda ağartmalarla, müəyyən kimyasal metodlarla ağardırıq. Bununla yanaşı, təbii ki, ağartma baş verməmişdən qabaq bütün dişlərin, yəni karieslərinin, var olan çatlaqlarının hamısının bərpası tam əldə olunduqdan sonra artıq ağartma prosedurasına keçilə bilər. Yəni, dişdə hər hansısa bir xəstəlik varsa və yaxud da diş ətində hər hansısa bir xəstəlik varsa birbaşa ağartmaq olmaz. Bunlar yox, müalicə olmadan yəni, sonra olmalıdır. Ağartma demək olar ki, yəni ən axırıncı etap olaraq qəbul olunmalıdır və bütün dediyiniz kimi, yəni diş əti problemləri, bunlar hamısı ortadan qaldırdıqdan sonra. Çünki ağartma məhlulları yəni daha çox perkis və sodium perboratın qarışığı, yəni bu kimyasallardır və bunlar da dişdə həssaslığa səbəb ola biləcək kimyasallardır və bunun nəticəsində də əgər tam müalicə olunmamış bir ağız gigiyenası tam əldə olunmamış bir pasiyentə ağartma prosesi gerçəkləşdirilsə, hətta dişlərin sinirlərinin yəni pulpitə səbəb ola biləcək travmalar nəticələnə bilər. Təşəkkür edirəm doktor. Yəni diş ağardılması, dişlərin ağardılması sadə bir prosedur yox, kompleks şəkildə müayinələrdən, müalicələrdən sonra həyata keçən bir şeydir. Yəni pasiyentlər dişlərinin rənglərində müəyyən azalmalar, qaralmalar görsələr, gedim dişimi ağardım kimi bir anlayışlar olmamalıdır. Bu prosesdə hansı ardıcıllıq həyata keçməlidir? Məsələn, implant dent klinikasında belə bir pasiyent müraciət eləyərsə necə həyata keçir o proses? Yəni klassik bir şablon var. Təbii ki, ilk öncə dişlərin təmizlənməsi, diş daşlarının təmizlənməsi, bu özü bir fiziki ağartmadır. Əvvəlcə olan ləkələrin uzaqlaşdırılması. Təbii ki, bayaq dediyim kimi, karieslərin, bütün problemlərin ortadan qaldırıldıqdan sonra bir neçə seans halında, bəzən 3, bəzən 2, təbii ki, dişin rənglənməsinə görə etap-etap kimyasal ağartmalar ilə kliniki şəraitdə. Və bu müəyyən, təbii ki, fərqli firmalar var, hər firmanın özünə görə hazırlanma metodikası var və ağartma eləməmişdən qabaq bütün diş ətlərinin üstü qoruyucu bir təbəqə ilə örtülür. Ondan sonra ximikatlar dişlərin üzərinə sürülərək işıq aparatlarından, yəni fərqli firmaların işıq aparatları var, yəni yoğunlaşdırılmış işıq deyək. Onunla oradakı kimyasalların aktivasiyası gerçəkləşdirir və bunun nəticəsində hidroksapatitlərin, yəni min emalin kristalları arasında girmiş o ləkələnməyə səbəb olan pigmentlərin hamısı təmizlənir. Təbii ki, bunun nəticəsində ilk günlərdə pasiyentdə həm həssaslıq, həm də dişlərin təkrar ləkələnməyə meyilliliyi daha çox artır. Doktor, yaxşı bir məqama toxundunuz. Məncə tamaşaçılarımızı da indi verəcəyim sual maraqlandıracaq. Amma öncə xatırladım ki, hörmətli tamaşaçılar, siz 510-3806 telefonu vasitəsilə də bizimlə əlaqə saxlaya bilərsiniz. Öz suallarınızı ünvanlaya bilərsiniz. Dediniz pigmentlərin təmizlənməsi prosesi. Məncə bu sual yerinə düşər burada. Pigmentlərin üstü bir ağardıcı məhlul təbəqə ilə örtülür, yoxsa tamamilə dişin dentin qatından, mina qatından təmizlənir? Yox, belə yəni izləyicilərimizin anlaması üçün bu formada, biraz kobud formada olacaq. Necə ki, xlor paltarların yuyulmasında dərinə nüfuz edərək oranı təmizləyir. Eyni formada bu kimyasallar da bu funksiyanı yerinə yetirir. Təbii ki, onlardan sonra biz cilalama metodlarına o dişlərin, yəni futor məhlulları ilə o zəifləmiş emal təbəqəsini bərpa edirik və
müəyyən müddət ərzində, bir həftə, bəzən daha uzun müddətdə pasientə, yəni rəngləndirici qidaların istifadə olunmaması, çox isti soyuqdan qorunması, dişlərin düzgün formada fırçalamasını xahiş edirik ki, yəni bu elədiyimiz proses müvəffəqiyyətlə nəticələnsin. Effektini alsın. Və diş ətinin ağardılmasının da özünün xüsusi bir dietası vardır. Doktor, diş ətinin ağardılması maksimum hansı səviyyəyə qədər həyata keçə bilər? Yəni, burada müəyyən bir sərhəd varmı? Yoxsa diş ətinin ağardılması... Dişlərin rənginin ağardılması. Dişlərin rənginin ağardılmasına mövzusuna toxunmadan onu deyim ki, bəzi dişlərdə olan ləkələr, yəni emaldə əmələ gələn fluorozislər, o kimyasal ağartmalarla istədiyimiz canlılığı əldə eləməyə bilər. Bu kimi problemlər ola bilər. Amma bəzən, məsəl üçün, tək tondu, ən çox bizim məsləhət gördüyümüz, tək ton halında bütün diş eyni formada rənglənib. Onları istədiyiniz miqdarda ağarda bilərik. Bu bir neçə seansla və davam edici formada evdə məsləhət gördüyümüz şəkildə, yəni ən ağ rəngə qədər əldə oluna bilər. Təbii ki, bunun qorunması daha çətin olur. Yəni, pasient əgər belə bir estetika tələbi varsa, onun da məsuliyyətini daşımalıdır ki, yəni bunun davam edici formada çox uzun müddət, çox diqqətli bir formada qorumalıdır. Yəni, elə bir sərhət yoxdur. Doktor, növbət sualı keçməmişdən qabaq, istərdim bir telefon zəngimiz var. Zəngimizə cavab verək. Alo, salam, buyurun. Salam, buyurun. Salam. Sualım var idi. Mənim bacımın 42 yaşı var. Bir ildir protezdir var da, onun alt dişində. Hə, o evi bir il keçir də üstündən. O diş çəkə bilərmi? Altda bir iki dənə belə bağlama kimi. Sualınızı bir də təkrar eləyin. İmplantla əlaqəliydi. Mənim bacımda 42 yaşı var. Protezdir, bir ildir alt dişləri. Bilmək istəyirdim, görüm, o bir keçirdə üstündən, o çəkilən dişlərin üstündən, o bir bağlamak üçün bir keçirən diş əkmək olar mı? Aydındır sualınız, təşəkkür edirəm. Böyük ehtimal implantla əlaqəlidir. Təbii ki, yəni alt çənədə ən az 2 dənə olmaq şərti ilə çənənin ön hissəsində çox böyük hallarda orada sümük, yəni həm anatomik olaraq, orada sinirlər, damarsal olaraq çox olmadığı üçün biz rahat bir formada ora 2 dənə implant yerləşdirir və protezi onun üstünə yerləşdirə bilirik. Təbii ki, xanımın soruşduğu dişin çəkildikdən sonra sümüyün bərpa olması 1 il yox, bizə 2 aylıq müddət bəs eləyir. Yəni 1 il keçibsə rahatlıqla həkimin müraciət eləyib orada implantlar yerləşdirə bilər və üstünə də protez konstruksiyası. Çox sağ olun, doktor. Bizim bir dənə telefon zəngimiz var. Buyurun. Zəngimizə cavab verək. Alo, salam, buyurun. Alo. Alo. Salam. Xanım, televizorunuzun səsini... Mən doktora bir sualım var idi. Üzr istəyirəm, xanım, televizor... Mənim dişlərimdə heç bir problem yoxdur, amma həmişə sızıldayır. Doktor, sualınız var mı? Yəni, belə bir şey deyim ki, xanım, həmişə sızıldayır, yəni soyuq qıda qəbul eləyəndə mi, yoxsa sadə, məsəl üçün, soyuq bir havanın olduğu şəraitdə də mi sızıldayır? Yəni, sızıldama dərəcəsi nə qədədir? Biz efir vasitəsilə xanımın sualını cavablandıraq. Sızılama dərəcəsi yəqin gedib gələn, periodik şəkildə olan bir prosesdir. Mən belə bir şey deyim ki, yəni dişlərdə həssaslıq, təbii ki, yaşla əlaqəli əmələ gələ bilir. Bəzən pasientlərimiz hiss eləmirlər. Məsələn, deyə bilirlər ki, əvvəllər yox idi. Turşu tərkibli qidaların çox istifadə olunmasında vaxt ərzində minə təbəqəsində zəifləməli olur. Yaş artdıqca diş əti çəkilmələri və kök ətrafındakı açılmaqlar, xanım deyir, heç bir problem yoxdur. Əgər həqiqətən də müayinə olunubsa və ciddi bir, yəni kariyası, hər hansı diş ət çəkilməsi yox, tam ideal vəziyyətdədirsə, yenə də dişlərdə həssaslıq ola bilir. Bunun üçün də profilaktik müalicələr var. Yəni ftor məhlullarının seanslar halında dişlərə sürülməsi, təbii ki, bu 100%-lik nəticə əldə eləmir. Bunun yanı sıra diş pastalarında olan ftor miqdarı, yəni ona uyğun diş pastaları məsləhət görürük ki, istifadə olunsun. Müəyyən müayinələrdən keçməlidir ki, tam dəqiq diaqnoz qoyulsun və müalicə aparılsın. Tam müalicə. Bizim bir dənə də telefon zəngimiz var, doktor, buyurun. Cavab verək. Alo, buyurun. Alo, salam, buyurun. Alo. Salam, buyurun, sualınızı ünvanlayın. Axşamınız. Hər vaxtınız xeyir olsun. Deyəsən, zəngimiz alınmadı. Mən elə növbəti sualımıza keçim. Doktor, əgər diş ağartmaya qərar verilibsə, yəni bir pasient
dişlerindeki renklerden, renklenmelerden, qaralmalardan müəyyən bir diskomfort hissi yaşayırsa ve ağartmaya karar verilibsə, bütün dişlerimi ağartılmalıdır mütləq, yoxsa problemli dişlerle bu hayata keçməlidir? Təbii ki, ağartma estetik bir tələbat olduğu için daha çok insanlar görünen nahiyyədə ve biz arxa çeynəyici dişlerin ağartılmasını çok da məsləhət görmürük. Daha çok ön dişlerin, yani her pasiyentin ağız genişliğine göre güldüğü anda görünebileceği miqdarın ağardılmasını ve bazen de hatta dişlerin sadece ön sətinin, iç hisselerinin ağardılma, iç hisselerini bayağı dediğim gibi fiziki temizliklerle temizleyerek, yani temizleyicilerle en çok tercih olunan görünen dişlerin, görünen nahiyelerinin ağardılması. Bütün dişlerin ağardılması ihtiyaç gösteriş değil yani. Bizim bir tane de telefon zengimiz var, buyurun. Cevap vererek. Alo, salam. Alo. Salam. Salam, her vaxtınız xeyir olsun. Her vaxtınız xeyir olsun, buyurun. Mən salın dişimlə bağlı olacaqdı. Buyurun. Aha, bu dişimə mən hadisa bir iki yıl bundan qabaq bir ekil koymuşlar. Hadisa bir 4-5 aydan sonra həkim bir ekil çıxardı. Dedi ki, arxada dişlər əyilir. Amma hələ ki, yəni bir xeyir olur. Azıca biraz xeyir olur. Yaşınız xanım? Yaşım hal-hazırda 17'dir. Yani bundan qabaq hadisi bir 15 yaşında qoyulmuşdur. Ama hələ də bir xeyir olmuyor. Mama deyir ki, bəzi dişlerim var, 4 tane. Bunlar uşaqlar çekilib çıxmır. Buraya implant qoyulacaq. Aydın da təşəkkür edirik sualınıza görə. Təbii ki, xanımın həkimi müəyyən mənada haqlıdır. Əgər ağız boşluğunda diş sayısı və çənənin arkasının yəni uzunluğuna görə müəyyən bir high-stance analizler dediğimiz analizler var. Eğer biz ortodontik müalicə nəticəsində istediğimiz estetikanı elde edebilmirik ve ara boşluklar tam bağlanabilmirse, oralar açılarak oraya implant yerleştirilir. Bu doğru diagnozdur. Tabii ki pasiyenti görüp buna karar vermeye lazımdır. Ve 17 yaş yok. Tam inkişafı tamamlandıqdan sonra məsləhət ki implant yerleştirilsin. Ve 6 aylık bir müalicə ortodontik müalicə için, yani həmişə dəqiq bir söz demək, həm müalicə bitib, əldə olunub demək deyil. Təşəkkür edirəm doktor cavabınıza görə. Hörmətli tamaşaçılar, xatırladım ki, bizim efirimiz canlıdır. Siz 510-3806 telefon vasitəsilə suallarınızı ünvanlaya bilərsiniz. Elə bu arada yer gəlmişkən bizim bir dənə də telefon zəngimiz var. Zəngimizə cavab verək. Alo, salam. Alo. Salam. Aleyküm, akşam duyuyorum. Hər vaxtınız xeyir olsun. Zəhmət olmasa televizorunuzun səsini azaldarsınız mı? Buyurun, sualınızı ünvanlayın. Zəngimiz alınmadı. Mən növbəti sualımıza keçmək istəyərdim. Diş ağartması prosesi bəzən insanlar tərəfindən elə də sadə bir şey kimi qəbul olunur və düşünürlər ki, bunu evdə eləyə bilərlər özləri. Müəyyən sizin vurğuladığınız o kimyəvi molekulalar, kimyəvi maddələri hardansa əldə edib ev şəraitində bunu eləyə bilərlərmi, yoxsa bu mütləq klinikada həyata keçməlidir? Yox, yəni çox ciddi ləkələnmələr yoxdursa, təbii ki, ilkin həkim müayinəsindən sonra həkimin məsləhəti ilə, yəni müəyyən preparatlar var ki, bunu davam edici formada istifadə edə bilər. Avropada bu çox yayğın olaraq istifadə olunan şeydir. Və bayaqki xanımın verdiyi sual, əgər düzgün istifadə olunmasa, yəni adi bir prospektusu düzgün oxunaraq tam riayət olunmasa, dişdə həssaslıqlara səbəb ola bilər. Amma normal olaraq evdə bunu istifadə edə bilərlər, yəni hazır preparatlar var bu haqda. Aydın da təşəkkür edirəm. Bizim bir dənə telefon zəngimiz var, buyurun. Zəngimizə cavab verək. Alo, salam. Alo. Salam. Salam. Buyurun, mən sualınızı. Mən sualım həkmədir. Həkim, mən damağımda, bəli, düzdür, məndə protezdir dişlərim. Həkimə getmişəm bir neçə, onlar deyirlər, damağı yeyilir, həkimə düş olmaz. İndi mən istərəm, gələdə protez saxlaya bilmirəm, damaq yoxdur. Həkimə diş elə götür, elətdirə bilərəm, yoxsa yox. Təşəkkür edirəm sualınıza görə. Yəni, xanımdan xahiş eləyərdik, ən yaxın müddətdə klinikamıza müraciət eləsin, panoramik sinimiklarını çəkək. Biz daha dəqiq qərar veririk. Təbii ki, yəni müəyyən hallarda çətinliklər olur implant yerləşmə, amma hal-hazırda stomatologiya çox inkişaf edib və bir çox metodlar var ki, yəni sümük əksikliyi olan yerlərdə blok sümüklərin yerləşdirilməsi, yəni müraciət elədiyi təqdirdə kömək eləyərik lazım olan. Xüsusi greftlər vasitəsilə. Təbii ki, bir çox greft materialları var, hazır blok sümüklər var. Yəni
bir çox da fərqli cərrahi metodikalar var ki, onlarla implant yerləşdirə bilirlər. Yəni tutaq ki, üst çənədə, yəni bu çox köhnə və klassik bir metod, əgər qaymar boşluqları imkan vermirsə, sinus lifting operasiyaları olunur. Daha kompleks alt çənədə sinirin, alveolar inferiora çox yaxın olan nahiyələrdə, yəni bone splitting ilə alveolar inferior oradan uzaqlaşdırılaraq. Təbii ki, bu patientimizin istəkləri, ekonomik gücü, yəni bu çərçivələrdə yəni hər cür həlli var bunların. Çox sağ olun, doktor. Hörmətli tamaşaçılar, xatırladım ki, siz implant dent klinikasına müraciət edə bilərsiniz. Siz orada sizi maraqlandıran, sizi narahat edən sualları həkim mütəxəssislərə ünvanlaya bilərsiniz. İmplant dent klinikasında konsultasiyalar ödənişsizdir və siz oraya yaxınlaşaraq öz konsultasiyalarınızı ala bilərsiniz və uyğun şəkildə, doğru şəkildə müayinələr və müalicələrə başlaya bilərsiniz. Doktor, bir dənə də sual vermək istəyirəm. Dişlərin ağardılmasının əks təsiri varmı? Yəni hansı proseslər, hansı orqanizmdə baş verən patologiyalar və yaxud da normalar dişlərin ağardılmasına əks göstəriş ola bilər? Təbii ki, müəyyən mədə problemləri olan insanlarda, yəni reflü dediyimiz daima mədə eksudasının, ağız içərisində, ağız boşluğuna mədə suyunun gəlməsi bu kimi faktorlar. Onun yanında müəyyən sistemik problemləri olan pasientlər ki, bunun nəticəsində dişlərin emali zəifləyir, qan dövranı problemləri olanda məsləhət görülmür ki, yəni o pasientin estetikadan daha çox digər sağlamlıq faktorları vacibdir. Bununla yanaşı, sadə siqaret çəkən insanlar, çox kofe içən insanlar, çox çay içən insanlar, yəni bəzən biz bir şey eləyirik, yəni gözəl bir ağartma əldə olunur və sonrasında tezdən problemlər əmələ gəlir. Təbii ki, həssaslıq olan dişlərdə heç cür məsləhət görülmür ki, çünki həssaslıq daha çox artır. Bayaq dediyim kimi, pulpadakı, yəni pulpitə qədər gedə bilir və bu çox vaxt, yəni kliniki şəraitdə qarşılaşdığımız pasientlərimizdə daha öncə ağartmalar olub və müraciət elədiklərində baxmışıq ki, artıq dişlərin kanallarının təmizlənməsi endodontik müalicəyə ehtiyac görülür. Və məncə bunun üçün bayaq öncəki sualımızda pasientlərin evdə öz dişlərini ağarda bilmə kimi bir imkanların olduğunu vurguladınız və məncə əks göstərişlərə görə mütləq ağartmaya qərar verməmişdən öncə həkimə müraciət etmək lazımdır ki, bu əks göstəriş varsa. Bu bir nüansı vurgulayım. Evdə istifadə olunan ağardıcıların tərkibində təxminən 10% o kimyasallar var. Amma bizim klinik şəraitdə istifadəmiz 35%-ə yaxındır. Və bunun içində pasientlər özlərinə çox ziyan vermir, yəni dişlərini evdəsin. Bəzən də heç istədikləri nəticəni əldə eləmirlər. Bunun tək səbəbi düzgün istifadə olunmaması. Çünki o elə bir şeydir ki, altın ayar kimi, yəni hər şey çox dəqiq, düzgün istifadə olmalıdır. Dediyiniz kimi də həkimə müraciət, yəni biz az öncə vurğuladığımız klinikamızda konsultasiyalar pulsuzdur və hər zaman müraciət edənə lazım məsləhətləri veririk. Təşəkkür edirəm, doktor. Bizim bir dənə də telefon zəngimiz var. Zəngimizə cavab verək. Alo, salam. Alo. Salam. Salam. Salam, buyurun, sualınızı ünvanlayın. Alo. Alo, biz sizi eşidirik, buyurun. Salam, həkim. Salam. Salam. Mənim sizə bir sualım olacaq. Buyurun. Xahiş edirəm, onu cavablandıram. Buyurun, buyurun. Mənim qızımın 17 yaşı tamam olmayıb hələ. Bir 10 gün olar ki, 17 yaşına keçirdi. Həkim deyir ki, ona implant qoyulmalıdır 17 yaşında. Bu nə qədər düzgündür, yoxsa 17 yaşı tamam olsun mu? Anadan olandan dişi elmi çəkdən bilir, o çıxmayıbdır. Rəngin eləmişir, mayası da yoxdur. Deyir ki, çıxmayacaq. Amma implant qoyulmalıdır. Təşəkkür edirik sualınıza görə. Doktor, yaş faktoru. Yaş faktoru bayaq dediyim kimi, yəni anatomik quruluşu tam inkişaf elədikdən sonra, amma bir realı kolleq olaraq, yəni xanımların inkişafı daha çox, daha sürətli olur müəyyən yaşlara qədər və anatomik inkişafları tam olubsa və bununla yanaşı, təbii ki, həkim bunu müayinə eləyib nəticəyə gəlib, əgər çənə sümüyündə bir problem yoxdursa, diş arxasında, yəni ortodontik bir problemi yoxdursa, yəni gələcəyə yönəlik, əgər ora koronka istənilmirsə, dişlərə zədə gəlsin istənilmirsə, implant yerləşdirilə bilər. Amma bunun əks göstəriciləri var. Təbii ki, yəni əgər həkim məsləhət görürsə və düzgün diaqnoz və müayinə aparılıbsa, yerləşdirilə bilər.
Təbii ki, hər bir prosedurun, xüsusilə də implantasiyanın bir yaş hədləri vardır. 18 yaşdan yuxarı hər kəsə şamil oluna bilər. Amma bəzən 18 yaşdan aşağı durumlar da olabilir. Çox nadirdir. Vurguladığımız kimi insanların hamısı fərdi olduğundan, onların anatomik strukturları da fərdi olduğundan mütləq müayinə olunması lazım. Sümük inkişafı tamamlanmasını bilmək lazım və ondan sonra hər hansısa bir proseduru həyata keçirmək olar. Doktor, lamina venir nədir? Yəni, bu termin nəyi izah edir? Lamina venir bayaqdan üstünə toxunduğumuz mövzularda ağartmaların çox çətin olduğu, mümkün olmadığı hallarda pasiyentlərimiz müraciət eləyib, daha belə deyim də, laborator şəraitdə, müəyyən dişlərdə preparasiyalar olunmaqla və dişlərə qapaq şəklində, tam qapaq olmasa səthi üz hissələrinə qoyulan keramik parçacıqlardır. Bunlarla dişlərin həm estetikasını bərpa edirsiniz, həm xarici görünüşünü bərpa edirsiniz. Çünki müəyyən yaşa gəlmiş və çox xırda malokluziya dediyimiz, yəni dişlərdəki əyriliklər varsa və pasiyent ortodontik müalicə istəmirsə, dişlərində ciddi ləkələnmələr varsa, lamina venirlərlə istədiyimiz estetikanı əldə edə bilərik. Bunlar daha çox pres keramika dediyimiz, yəni müəyyən basınc altında əldə olunmuş keramik parçalardır. Çox sərtdir, müəyyən özlərinə məxsus qırılganlıqları var, amma təbii ki, canlılığı var. Dişə onun dərinliyi və hazırlama metodikasına, laborator şəraitdə istədiyiniz estetik gözəlliyi əldə oluna biləcək materiallardır. Həm estetika baxımından, həm də dişin mina qatının müdafiəsi baxımından mina qatının hansı müdafiə avantajları və dezavantajları vardır lamina venirin? Lamina venirinin avantajları dediyimizin yanında estetik bərpası, çox uzun proseslərə keçmədən istənilən estetikanın əldə olunması, yəni ortodontik müalicə məsəl üçün 1 ilə, il yarıma, bəzən 6 ay nəticə əldə oluna bilirsə, lamina venirlərlə daha qısa. Məsələn, təbii ki, diaqnozunun düzgün qoyulması, hər pasiyentə lamina venir eləmək olar deyə bir şey yoxdur. Dezavantajı dediniz, əslində mina qatının qorunması mövzusu biraz təbii ki, həkimin profesionallığından çox şey asıldı. Yəni, lamina venir yerləşdirilirkən bütün problemlərlə qarşılaşıla bilər. Bununla yanaşı çox yaş həddi çox olan pasiyentlərdə, dişlərdə zəifləmə, kristallaşma olan pasiyentlərdə lamina venirlərin qırılmasına, qopmasına səbəb ola bilər. Əgər okluzal ölçümlər düzgün aparılmayıbsa və düzgün diaqnoz qoyulmayıbsa, lamina venirlər vaxt ərzində qırıla bilər. Bəzən həssaslıqlarla qarşılaşılır. Bunlar təbii ki, ola biləcək problemlərdir. Əvvəlcədən proses olunmadan qabaq biz pasiyentlərə xəbərdarlıq edirik. Təbii ki, bunların da özünə məxsus həlləri var. Təşəkkür edirəm, doktor, bizim bugünkü qonağımız olduğumuza görə. Hörmətli tamaşaçılar, bizim bugünkü qonağımız Implant Dent Klinikasının stomatoloqu, Hacettepə Universitetindən məzun olmuş doktor Xəyyam Qəhrəmanov idi. Çox sağ olun, doktor. Hörmətli tamaşaçılar, biz sizlə sabah eyni vaxtda görüşmək ümidi ilə sağollaşırıq. Sizə xoş həftə sonu arzulayırıq. Efirdə gördüyünüz əlaqə telefonları vasitəsilə də bizimlə əlaqə saxlaya bilərsiniz, suallarınızı ünvanlaya bilərsiniz. Sağ olun, sağlam olun.